Ata. Canım ata. Sağlığında qol qanadın. Varım ata. Gedişinlə yaman vurdun. Yoxluğunla ruhumuzu şikəst qoyun. Atam mən. Ata. Andım ata. Uşaqlıqdan ata canı deyən dilim quruyaydı. Bəzən coşub ucaltdığım səs tellərim qırılaydı. Eşidəndə xəstəliyim qulaqlarım kar olaydı. Can dərmanı tapılmayan atam mənim. Ata. Səndən sonra anam yaman kövrək olub. Bulud kimi dolub. Dolub. Gülər üzü, şux qaməti yaman solub. Anamızın mərd dirəyi. Atam mənim. Ata. Şikayətim var sənə. Ata. Yadındadır hər məclisdə badə vurub dostluğunuzdan danışan, anamın da min əziyyətlə qulluğunda dayandığı dost tanışın. Yadındadır. Yazıq anam. İndiyə dək gözü yolda. Bəlkə səni xatırladan kimsə gələr. Heç olmasa zəng eləyib salam verər. Biraz səndən söhbət edər. Yoxdur ata. O zamandan yoxdur ata. Xəstəykən yatağında dostsuz qalan atam mənim. İndi səni əvəz edən məzar daşın. Qucaqlaram. Tüm bədənim soyuqlaşır. Azacıq dən düşmüş saçın. Qara qaşın. İllər keçir. İllər keçir, daşdan baxan rəsmin hər il cavanlaşır. Ata. Qocalmayan atam mənim. Həyatından vaxtsız köçən atam mənim.